Vətən müharibəsi ilə bağlı psixoloji problemlər yaşayan müharibə iştirakçılarının, qazilərin, həmçinin şəhid ailə üzvlərinin, erməni terrorundan fiziki və mənəvi zərər görən insanların psixoloji reabilitasiyasını daha səmərəli təşkili məqsədi ilə 2021-ci ildə Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyə Respublikasından bir qrup peşəkar psixoterapevt ölkəmizə dəvət edilib və Fövqəladə Hallar Nazirliyinin psixoloqları ilə birgə ödənişsiz olaraq psixoloji yardım işi həyata keçirib. Bunun davamı olaraq yenidən Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə qardaş Türkiyədən ölkəmizə gələn 20 nəfərdən artıq mütəxəssis nazirliyin psixoloqları ilə birlikdə Bakı, Naxçıvan və Bərdə şəhərlərində psixoloji yardıma ehtiyacı olan insanların reabilitasiyasını həyata keçirir. Vətən müharibəsi ilə əlaqədar psixoloji problemlər yaşayan vətəndaşlarımız ödənişsiz həyata keçirilən psixoterapevtik yardım üçün nazirliyin 112 qaynar telefon xətti vasitəsilə qeydiyyata yazıla bilərlər.